Dərinləşməkdə olan miqrant böhranına görə çoxsaylı tənqidlərin hədəfinə çevrilən Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden sərhəddə mübarizə tədbirlərinin gücləndirilməsinə qərar verib. Ağ evin yaydığı məlumata görə bundan sonra ölkənin cənubunda miqrant axınının artdığı ərazilərdə sərhədi qanunsuz keçənlərə sığınacaq verilməyəcək. Saxlanılan qanunsuz miqrantlar dərhal deportasiya olunacaqlar. Müvəqqəti xarakter daşıyan mübarizə tədbiri sərhəddə miqrantların sayı azalanadək davam edəcək. Bununla yanaşı, miqrantların sığınacaq müraciətlərinin yoxlanılması prosesi də sürətləndiriləcək. Allah.